Aziz bacılar ve kardeşler, sizi karşıdan gelen Nowruz bayramı münasibetiyle ürəkdən təbrik edirəm. Dördüncü dəfədir ki, bayram tonqalını mən azad edilmiş Qarabağ torpağında qalıram. 2021-ci ildə Şuşada, 2022-də Suqovuşanda, geçen il Talış kəndində, bu dəfə isə Xankəndi şəhərində bayram tonqalı qalanır. Bu böyük xoşbəxtlikdir. 6 ay bundan əvvəl cəmi bir gündən az davam edən antiterror əməliyyatı nəticəsində biz öz suverenliyimizi tam bərpa etdik və bugün Azərbaycan ərazisində ölkəmizin ərazi bütövlüyü tamamilə təmin edilmişdir. Biz 2-ci Qarabağ müharibəsi zamanında və antiterror əməliyyatı nəticəsində böyük qəhrəmanlıq göstərmişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin, igid, əsgər zabitlərimizin fədakarlığı, peşəkarlığı, qəhrəmanlığı nəticəsində bugün biz bu torpaqlarda qururuq, yaradırıq, bu torpaqlara həyat qayıdır və geniş quruculuq işləri aparılaraq biz artıq keçmiş köçkünləri öz dədə-baba torpaqlarına qaytara bilmişik və bu il bu proses davam edəcək.